Sən subay qızlara nə arzu edərsən, nə də? Arzu edirəm ki, hamısı xoşbəxt olsunlar, sevgi ilə ailə olsunlar. Çox sağ olun. Xoşbəxt ol, salamat ol. Mən səni öpürəm, sevinirəm. Sevinirəm ki, sən ərə gedirsən, canımı səndən qurtarır. Gelsən salamat, yaxşı yol. Almışdan da yola salın da. Bu nə tər yola salma? Vaxt bir Allah görküdür, vaxta salam əleyküm. Hər vaxtınız xeyr olsun, dəyərli qonaqlarımız. Bugün illərdə arzuladığımız bir gündür. Bugün bizim gözəlimiz, şirinimiz, səsi gözəl, avazı gözəl, ədəbi gözəl, nazı gözəl olan Aşıl Ulduzun bircə qızı, gözəlcə qızı Sədaqət xanımın toy gecəsidir. Alqışlarınızla bulaqlar yolur saçın, əylim suyundan için, açın, qapını açın, deyəsən gəlin gəlin, İntiqam bəyin gözəl yarı, qədəmlərin mübarək olsun, sevənlər qovuşsun.